Əziz tamaşaçılar, biz yayımıza davam edirik. Növbəti qonağımızla növbəti bir mövzu ətrafında danışacağıq. Bir daha diqqətinizə çatdıraq, bu barədə sizə artıq xəbər ünvanlamışdıq, amma indi ətraflı bu məsələ ətrafında danışacağıq. Bakı məktəblərində vakant vəzifələrə işə qəbul üzrə müsabiqə davam edir. Həm söhbətimiz isə Bakı şəhər üzrə təhsil idarəsinin müdir müavini Rəşad Tağıyevdir. Rəşad müəllim, xoş gəlmisiniz. Biz salamlayırıq sizi ələxüsusda gənclərin alqışlarıyla. Bu vakant yerlər hansı peşələr üzrə təyin olunub? Ümumiyyətlə, gedişat necədir? Bu barədə bir giriş olaraq ümumi işlək sizdən. Təşəkkür edirəm sizə. Bu barədə məlumat vermək istərdim ki, artıq ayın 3-ü tarixindən Baş Şəhər Təhsil İdarəsi tərəfindən müsabiqə elan edilmişdir məktəblərdə müvafiq pedaqoji vəzifələr üzrə. Bu vəzifələr məktəb üzrə direktor müavinləri vəzifələridir. Burada təlim-tərbiyə işləri üzrə direktor müavinləri, tərbiyə işləri üzrə direktor müavini 2 vəzifə üzrə, psixoloq və kitabxanaçı vəzifələri üzrə vakansiyalarla əlaqədar müsabiqə elanıdır. Müsabiqə elanı artıq dediyim kimi ayın 3-dən elan olunmuş. Ayın 12-si 23-59-a qədər müsabiqə üçün hər bir şəxs ərizə verə bilər. Bir sözlə, bu gün və sabah sonuncu tarixlərdir. Sabah və günün sonuncu tarixdir. Bu qeyd etdiyimiz kimi müsabiqə baku.gov.az portalı vasitəsilə aparılır. Elektron qaydada ərizələrin qəbulu aparılır və artıq təhlillər də göstərir ki, bir çox, artıq mindən keçib müraciətlərin sayı. Biz də təbii ki, bunun marağındayız ki, daha çox müraciət edənlər olsun ki, daha layiqlər, daha bacarıqlılar seçilərək onlar arasından müvafiq vəzifələrə təyinatlar aparılsın. Növbəti mərhələdə nə gözlənilir və ümumiyyətlə, bu mərhələ nə vaxta təyin edilir? Bu İlkin mərhələ olaraq, birinci mərhələ dediyim kimi, ərizələrin qəbuludur. İkinci mərhələdə sözsüz ki, birinci mərhələ üzrə müraciət olunan ərizələr təhlil olunacaq, uyğunluğu yoxlanılacaq. Artıq bundan sonra ikinci mərhələ test imtihanı, imtihan mərhələsidir. Burada suallar, müvafiq vəzifələr üzrə uyğun olan suallarla suallar veriləcək. Bu mərhələ hər bir müraciət edənin şəxsi kabinetlərinə məlumatlar göndəriləcək ki, artıq gün təyin olunub. Güman edirik ki, bu ayın sonuna qədər bu ikinci mərhələni biz yekunlaşdıracaq. Artıq imtihan mərhələsindən sonra üçüncü mərhələ, demək, imtihan mərhələsində müvafiq keçid ballarını toplayan şəxslərlə üçüncü mərhələdə müsahibə mərhələsində söhbətlər, müsahibə aparılacaq. Bundan sonra artıq təyinatlar gedəcək. Dediyim kimi, keçid balını toplayan şəxslər üçüncü mərhələyə buraxılacaqlar. Belə bir ifadə işlətdiniz, Rəşid müəllim. Söylədiniz ki, bu qeydiyyatda uyğunluq məsələlərinə bir nəzarət ediləcək. Hələ bugün və sabah bir neçə insanın da, bir neçə vətəndaşın da müraciət etmək fürsəti var deyə, bəlkə də bu onlar üçün artıq faydalı ola bilər. Hansı məqamlara xüsusilə diqqət yetirilməlidir qeydiyyat prosesində və bu prosesi bəlkə də bir qədər şifahi şəkildə izah eləyək tamaşaçılara yenidən? Bəli, qeyd etdiyim kimi bizdə artıq belə deyək, müəyyən təhlillərdə görürük ki, uyğunsuzluqlar var. Sözsüz ki, biz bu həmin o portalda biz bu məsələləri qeyd etmişik ki, orada vəzifələr bölməsində hər bir vəzifə üzrə vahid sorğu kitabçasına uyğun olaraq tələblər olur. Misal üçün, götürək təlim-tərbiyə üzrə direktor müavini. Bu vəzifə üzrə vahid sorğu kitabçasına uyğun vəzifə tələbləri var. Yəni, ali pedaqoji təhsil və üçül pedaqoji staj. Təbii ki, burada digər ali pedaqoji təhsil olmayan şəxslər bura müraciət edə bilməzlər. Bu məlumatlar, qeyd etdiyim kimi, portalda öz əksini tapıb. Ola bilər həmin amma yenə də diqqətdə yayınır bəzi hallarda. Digər tərbiyə işləri üzrə direktor müavinədə eyni tələblər var. Kitabxanaçı üçün müvafiq ixtisas üzrə, yəni kitabxanaçılıq ixtisası üzrə ali orta ixtisas tələbi var. Psixoloq üçün müvafiq ixtisas üzrə təhsil bazası psixoloq olmaq üçün müvafiq ali təhsil tələb olunur. Dediyim kimi, bunların bugünkü gün qeyd olunması təbii ki, yararlı olardı ki, müraciətçilər üçün yararlı olardı. Və qeyd etmək istərdim ki, bugünkü gün bizim tətbiq etdiyim İKT vasitələrlə tətbiq etdiyim müsabiqənin təşkili son 4 ildə böyük bir yol gəlmişdir. Təbii təkmilləşmələr olmuşdur. Təhsil Nazirliyinin müvafiq qaydalarına əsasən bugün Baş şəhəri məktəblərində demək olar ki, texniki heyət çıxmaq şərti ilə texniki heyət, xadimələr, gözətçilər,
fəhlələr bu kontingent çıxmaq şərti ilə bütün vəzifələr müsabiqə ilə tutulur. Direktor vəzifəsi, müəllim vəzifəsi, sadaladığım digər pedaqoji 4 vəzifə, eyni zamanda laborant vəzifəsi, uşaq birliyi rəhbəri vəzifəsi, hərbi rəhbər vəzifəsi, hər bir vəzifə müsabiqə ilə tutulur bugün Bakı şəhərində. Təbii, Nazirin müvafiq əmrinə əsasən təsdiq olunmuş qaydalar isə bir qisim müəllim vəzifəsi, direktor vəzifələri müsabiqələri Təhsil Nazirliyi tərəfindən aparılır. Digər vəzifələri isə təhsil idarə etmə orqanı, dolayısıyla Bakı şəhər təhsil idarəsi tərəfindən müsabiqələr təşkil olunur. İstənilən şəxs müraciət edib, bu müsabiqələrdə iştirak edib, bu vəzifələri tuta bilər, sözsüz ki, Təbii. Vakant vəzifələri. Bu gün də gördüyünüz kimi biz orada vakant vəzifələri birbaşa yerləşdirmişik, hansı məktəblərdə vakant, hansı vəzifələr vardır. Hətta onların bir qismi müddətli, yəni belə deyək, sosial məzuniyyət yerləri var. Təbii ki, bunu da tənzimləməliyik. O boş yer 2 il, 3 il, 4 il boş yer qala bilməz. Biz dəqiqliklə müddətli, müddətsiz, hansı 05 ştatı, 1 ştatı, bütün bu məlumatlar yerləşdirilib müsabiqə portalında, elan olunan gündən artıq yerləşdirilib və bir dəqiqləşmə də orada qeyd aparılıb ki, biz ikinci mərhələyə qədər nə əlavələr olsa, əlavə düzəlişlərimizi eləcəyik vakant vəzifələr üzrə. Yəni, maksimum dərəcədə həmin imtihan gününə qədər hansı vəzifələr üzrə nə qədər vakant yer olacaqsa, həmin vakant yerlər həmin müsahibə buraxılacaq. Bir də bizdə olan məlumata görə yaxın vaxtlarda sərbi rəhbər deyil, ümumiyyətlə Bakı şəhər üzrə ümumi təhsil məktəblərində daha bir sıra vəzifələrə vakant yerlər elan olunacaq, yəni müsabiqə elan olunacaq. Bu təqribən nə vaxtda planlaşdırılır? Birinci bu elanlar əslində nəyə görə biz növbəliyə saldıq? İlk növbədə dediyim vəzifələr üzrə məktəbdə vəzifələrin tutulması vacib olduğunu nəzərə alaraq biz ilk növbədə bu dediyim 4 vəzifəni irəliyə saldıq. Ay ərzində gözlənilir ki, digər, yəni dediyim ki, uşaq birliyi rəhbəri, məktəblərdə olan laborant vəzifələri, bir də hərbi rəhbər vəzifələri üzrə müsabiqə elan olunsun vakant yerlər üzrə. Hazırda bu vakant yerlərin belə deyək, toplanması prosesi gedir, məlumatların toplanması prosesi gedir. İkinci mərhələdə biz həmin vəzifələr üzrə müsabiqə elan eləyəcəyik. Aydındır. Rəşad müəllim, biz təşəkkür edirik sizə. Ümid edirik ki, bugün və sabah saat 12-yə bir neçə saniyə qalmışa qədər bu fürsətdən yararlananlar olacaq. Yəni, bir də dəqiq deyək ki, sabah günün sonuna qədər, yəni 12 tamama qədər, çünki elektron vasitələrlə ərzə yığıldığına görə burada artıq heç yerə getməyə ehtiyac yoxdur, evindən oturub müraciət edən 23.59 za qədər ərizələrini verə bilərlər. Təşəkkür edirik. Əziz tamaşaçılar, bir daha yada salırıq ki, biz Bakı məktəblərində vakant vəzifələrə işə qəbul üzrə müsabiqənin gedişatından danışırdıq. Həm söhbətimiz isə Bakı şəhər üzrə təhsil idarəsinin müdir müavini Rəşad Tağıyev idi. Yayımımız davam edir.